CHP sədri Kamal Kılıçdaroğlu'nun Rusiyanın Türkiyədəki seçkilərə müdaxilədə ittiham etməsinin nə siyasi, nə də hüquqi əsası var. Onun bu cür açıqlama verməsi sadəcə olaraq absurddur. Bunu Musavat.com açıqlamasında politoloq Samir Hümmətov deyib. Politoloq bildirib ki, Türkiyədə oturuşmuş bir seçki sistemi formalaşıb. Qərarı xalq verir. Ola bilsin ki, bu açıqlamanın Rusiyanın üzərinə yüklənməsi 2016-cı ildə ABŞ-da baş tutan seçkilərlə bağlı ortaya çıxan məsələ ilə əlaqələndirilir. Eyni zamanda Rusiya Ukrayna müharibəsi fonunda Qərbin Rusiya üzərinə yürüməsindən də qaynaqlana bilər. Kemal Kılıçdaroğlu'nun bundan öncəki bir mənalı şəkildə Ukraynanın yanında yer almalıyıq deməsi hazırki açıqlaması görünür. Qərbdən gələn açıqlamalardır. Biz nəzərə almalıyıq ki, Türkiyə böyük dövlətdir və regional gücdür. Rusiyanın Türkiyənin seçki prosesinə təsir etmə imkanları geniş deyil. Türkiyənin Rusiya ilə işbirliyi olsa da ümumilikdə rəqib dövlətdir. Erdoğan hakimiyyəti Rusiyanın seçkiyə barmaq qatıb sonradan prezidenti təsir altında saxlanmasını qətiyyən istəməz. Rəcəb Tayyib Erdoğanın qeyd etdiyi kimi, xalq qərar verəcək, xalqın dediyi olacaq. Gedişat göstərir ki, Erdoğan qalib olacaq. Doğrudur, parlamentdəki yerlərdə fərqli vəziyyət ola bilər.